Bizi izləyən hər kəsi Astaranın qədim kəndlərindən olan Şəkəran kəndində salamlayırıq. Bu günləri Yunus müəllimin evində qonağıq. Məqsəd də odur ki, Yunus müəllimin evində uzun illərdir ki, Səfəvilər dövlətinin hökmdarı Şah İsmayıl Xətainin Xətaiyə məxsus döyüş bayrağıdır. Yunus müəllim, istəyərdim bu döyüş bayrağı barədə məlumat verəsiniz bizə. Xoş gördünüz, Elvin müəllim, bu döyüş bayrağının başlığı həmişə qeyd elədiyim kimi Azərbaycanın tarixinin iki şanlı səhifəsinə şahidlik edib. Bir Səfəvilər dövründə bütöv Azərbaycan və Azərbaycanın ərazilərinin genişlənməsi və bir də hazırki dövrdə Ali Başkanlarımız İlham Əliyevin rəhbərliyi altında bizim ordumuzun cəsarəti, gücü sayəsində bizim torpaqlarımızın erməni işğalından azad olunmasına. Yəni bunun özünü görmək bizim üçün böyük bir xoşbəxtlikdir ki, biz bu dövrdə gördük ki, yəni hər iki dövrə təsadüf edən bir bayraq başlığı. Və gördüyünüz kimi bu bayraq başlığı 100 illər boyu babalarımız tərəfindən nəslindən nəslə gətirib çatdırılıb, bizə çatdırılıb və bu Azərbaycan tarixinin ərazilərinin işğaldan azad olunmasında, genişlənməsində, xanlıqların birləşdirilməsində bu şahid olub. Və burada bu döyüşlərin izi bunun üzərində rəhk olunub. Görürsünüz, burada biz baxanda bunun üzərində iki dəfə sındığının şahidi olur. Hələ başlığın döyüşlərdə zərbən təsirindən birinci dəfə material, öz materialından bərpa olunub. Biraz professionallıq var burada. Amma ikinci dəfə sınandan sonra yəni ki, bu döyüşlərdən çıxarılıb. Və ondan sonra bu qurunub saxlanılıb, uzun müddət qurunub saxlanılıb. Və babam gəlir, yəni ulu babam, yəni babalarımın danışdığına görə, bizə gəlib çatan məlumatlara görə, bu kənddə babam gəlir, bicar torpaqları üçün, yəni xam torpaqları təmizləyərkən, hazırlayarkən burada bir küpə rast gəlirlər və o küpün içərisində bayraq başlığı və bir nə qədər də gümüş qollar tapılır. Yəni qədimi o dövrə aid sikkələr tapılır. Onların bir neçəsi müasir dövrə qədər gəlib çatmışdı. Və biz o vaxtdan bunu quruyub saxlayırıq, nəslə-nəslə bir əmanat kimi ötürülür. Nə yaxşı ki, quruyub saxlayırlar, çünki tariximizin şanlı səhifəsinin, Azərbaycanın ən şanlı səhifələrindən biri olan Səfəvilər dövrünün yadigarıdır. Üzərində hansı işarələr var? Bunun üzərində, baxın, yəni bunu analiz elədikdə, bunu şərh etdikdə baxırıq ki, çoxlu burada simvollar var. Həm Azərbaycan adını özündə əks etdirən udlar yurdu, burada alov dilimləri. Bax, burada gördüyünüz kimi alov dilimləri var. Bugünkü bizim xalqımızın bayramları olan 4 çərşənbənin 4 burada simvol var. Uzun müddət sufilərdə istifadə olunmuş, Azərbaycan birisi sufilər olub, sufilərdə olunmuş 4 ünsür, yəni çərşənbələr. 4 çərşənbənin simvolu var burada. Burada alovun içərisində olan, gördüyünüz kimi burada simur quşu və yaxud xəzinəni qoruyan əjdaha başı. Və burada bu simvollar var. Burada çahardan məsulların adları var. Üzərində kitab var. Görürsünüz, deməli, bizim həmişə əhli kitab olublar bizim. Bax, görürsünüz, babalarımız simvolların üzərində də kitab şəkli çəkiblər. Yəni, kitab deyəndə Quran da ola bilir və deməli, bizdə qılınc və qələm olub həmişə. Gördüyünüz kimi, deməli, həm döyüşüblər, həm də kitab oxuyublar, həm də elm oxuyublar, elmi inkişaf etdiriblər, mədəniyyətimizi inkişaf etdiriblər və gördüyünüz kimi, Səfəvilər dövründə, indiki dövrdə olduğu kimi elm, marif daha yaxşı inkişaf etmişdi, sənətkarlıq daha yaxşı inkişaf etmişdi, rəssamlıq, xəttatlıq daha güclü inkişaf etmişdi. Və bunun üzərində gördüyünüz kimi, burada Şeyx Səfi butaları var. Bu şəkildə gördüyünüz kimi, bu qəsdə bir materialdır. Burada dünyada Şeyx Səfi xalçalarını bu butalarla tanıyırlar. Yəni bunun simvolu budur. Yəni harda bu butalar varsa, bu işarlar varsa, belə bir işar varsa, deməli bu şəxsə bu gün Amerikada, İngiltərədə, bir neçə dünya muzeylərində bunlar saxlanılır. Və bu gün də biz burada baxırıq ki, bunun üzərində də Şeyx Səfi butaları var. Və burada diqqətlə baxdıqda, böyütdükdə mən onu böyücü cihazın köməyi ilə böyüdə bilərəm, baxa bilərik və burada. Və bir də bunun üzərində bu adların yazıldığı yerdə, bu hissədə biz görürük ki, çox kiçik incəliklərlə işlədik kodlar, elə bil ki, onun əslinin olduğunu göstərir bunun üzərində. İlk baxışda belə görünmür, amma böyücü cihazlara baxdıqda bu görünür. Və bunun üzərində Məhəmməd Əli, yəni dinimizin peyğəmbəri, İslam dini peyğəmbəri, Hatəm peyğəmbər və Həzrəti Əlinin adı və bir də bu tərəfdə də Səfi yolla yazılıb. Və Səfi yolla sözün içində də mütəxəssislərin dediyinə görə burada tarix var, yəni tarixi göstərən, yəni əbcət hesabı var. Əbcət hesabını bunu müəyyənləşdirmək olur. Mən bunun bu şəkildə incə yox, mən bunun demək olar ki, dəmirdən yonulmuş şəkillərinə mən Şeyx Səfi məqbərəsinə rast gəldim. Bunun böyük şəkildə, elə bir ki, bu cizgilər yox idi, sadəcə bunun forması,
əks etdirən bir şey rast gəldim orada. Əsl nüsxəsi. Yox, əsl nüsxəsi buna rast gəlmədim. Mən bir neçə orada mütəxəssisə də gəldim. Hətta bəziləri, demək olar ki, çoxları bunu satmağı bu dövrdə məsləhət verdilər. Və o dövrdə bizim düzdür, Səfəvilər də, yəni Səfəvilərin o şəxsi məqbəsi bizim üçün müqəddəsdir. Çünki mən hər dəfə Ərdəbilə gəldim, oranı ziyarət edirdim. Özümə borc verdim, gedim ziyarət edeyim. Sonra onu buranın pulu elə ödənişdə elədilər. Amma ilk vaxtı belə deyildi. Və burada, orada olanda mən dəfələ gedim və orada soruşurdum və hər dəfə də bunlar ora məsləhət verdilər ki, onlara orada verək orada. Amma demək olar ki, Azərbaycanda yalnız bu sizdədir. Bəli, Azərbaycanda bu əsl bütöv variantı, bütöv variantı bizdədir. Yəni orijinal variantı bizdədir. Ümumiyyətlə, müəllim, bununla bağlı Azərbaycan miniatür kitabında da rast gəlinir bu bayramla bağlı. O barədə də istəyərdik məlumat verəsiniz. Burada müxtəlif mənbələrdə olduğu kimi, bu kitabda 22-ci səhifədə bu kitab bizim Azərbaycanın məşhur rəssamı, Latif Latifə xalçaçı rəssamı var, Kərim Kərimov. Azərbaycan xalçaçı sənətində, miniatür sənətində böyük rol olan bir şəxsiyyətdir. Bu kitabda 22-ci səhifədə, bu səhifədə o döyüş sənələri əks olunub. O döyüş sənələrində bu var. Məhz bu. Bəli, bəli, o var. 48-49-cu səhifələrə baxanda, 49-cu səhifədə də var bu. O döyüş sənəsində, burada, bu üst, buradan rast gəlinir. Və bir də bu üstə rast gəlinir. Burada döyüş sənələri var, burada. Bunun şəkilləri var. Bəli, bu ayrı başlığının burada əks olunub. Hazırda bu, bir şey deyim, bu miniatürlər hazırda Amerikanın Metropolitan Muzeyində, bunların orijinalı oradadır. Amerikanın Metropolitan Muzeyində bu, yəni bunlar o dövrdə orada satılıb və orada, bunlar sürətlərdir, bu kitablarda əks olunub. Çox sağ olun, məlumat verdiyinizə görə.